tez parladı. Çoxlarının həsəd aparacağı qədər tez parladı. O qədər tez parladı ki, onu show biznes dünyasının dan ulduzu adlı onunla studiyada söhbət eləmək üçün əldən ayaqdan gedənlər, hətta onun yaşadığı, çünki o bir anın içində parlayaraq məşhurlaşan dan ulduzu idi. Beləliklə, zindan ulduzu Maral Tahir qızının həbsxana hekayəsi. Çox sağ olun, mən sizlərə böyük təşəkkürlərimi bildirirəm ki, zəhmət çəkmisiniz, gəlmişsiniz, maraqlanırsınız. Yəni, burada mənlə müsahibə götürürsünüz. Mən bütün buradan Azərbaycan xalqını salamlayıram. Mənim Avropadan çox sayılı, özünüz bildiyiniz kimi, internetdə, Facebook səhifəmdə çox sayılı mənim dostlarım var idi. Olardım. Mən Gürcüstan Respublikasında anadan olmuşam, Borçalı Almanam. Uşaqlıqdan musiqini çox sevmişəm. O, gənc yaşlarında şəxsi biznesini qurmaq istəyirdi. Hətta Talkuçka deyilən ticarət mərkəzində alış-veriş nöqtələri qurub, şıdırğa alverə başlamağa hazırlaşırdı. Elə bu vaxt qeyddən ona bir səs gəldi ki, sənin yerin biznes yox, şov biznesdir. Əvvəlcə ərzaq mağazini işlətdim. Mənim aeroportda da, yarmarkada da yerim olubdu. Ki, sevirdim oxumağı. Deyirdilər ki, bəs niyə gəlmirsən, niyə getmirsən, sənətə belə oxuyursan, nəsə. Deyirdim, mən elə bir səs istəyirəm ki, oxuyanda dağı, daşı, elə bir çəməndə çəmənlikləri dilə gətirsin. Dünyanın ən zil səsli müğənnisi. Bak addımında Maral məşhurlaşdı və illərlə sənətdə təpik döyənlər onun kölgəsində qaldı. Görəsən sənətsevərlər tərəfindən Maralın bu qədər tez və hərarətlə sevilməyinə nə səbəb oldu? Deyə bilərəm ki, yəqin ki, bizim Azərbaycan xalqı, ümumiyyətcə bütün xalqlar, bütün insanlar gözəl səs duyumuna malikdirlər. Yəni, onlar hiss edirlər ki, yəni, səsi hiss edirlər ki, bu... Sənətçi də sənətinə calaşdırmaq istəyənlər də tapıldı. Ali Alejandro, Ali Alejandro. Don Camane, Don Camane. Səsdirsə də, sən bu Avropa mahnısına hansına müraciət eləyə bilərsən, oxuya bilərsən. Mən dedim, bəli oxuya bilərəm, amma ki mən o mahnını o qədər hazırlaşmamışam. Yəni o qədər güclü bilmirəm, amma oxuya bilərəm. Yəni o göstərdim ki, yəni oxuya bilərəm. Whitney Houston'un Mən demək olar ki, bir neçə il Azərbaycan Cümhuriyyətinin 28 may günü əsasında orada konsertdə olmuşam. Cümhuriyyət günü əsasında. Yəni o internetdə də var orada, onu da bilmirəm mahnısından biraz fragmentlər qoymuşam, biz onu lentə də çəkmişik. Orada mənim bir qəşəng böyük bir konsertimi də təşkil eləyiblər. Yəni orada çox böyük bir izdihamlı bir alqışlar olurdu mənə. Hətta məni bir başqa bir yerdə konsertə apardılar. Mən bir sətir muğamı Ədalı yarım, sevdalı yarım, onu burax belə. Sonra gedirdim. Yəni mən əvvəl getdim, sonra nəsə biraz uzaqlaşdım. Gedirdim amma gedirsən toya. Elə adamlar orada dayanır ki, elə oxuyanlar dayanır ki, səsi yoxdur. Hər hoqqanı bacarırlar. Ki, yəni onlar mənə elə bil ki, onlara görə getmək istəmirdim. Tahir qızının həbsxana hekayəsi. İndi isə Maral. Yəni, ola bilsin, deyək elə bu mahnı yəqin Marala aiddir. Amma bilirik ki, Nadir Qafarzadə Maral mahnısını gözəl oxuyur. Yəni, böyük, yəni, auditoriyada böyük bir izləyicisi olubdur. Mənə elə gəlir ki, Nadir mənə o mahnını oxuyanda məni tanımırdı. Müğənniləri dinlədiyimiz zaman hər bir kəs mən hiss edirəm ki, gözəl səsli adam olanda, oxuyanda, müğənni olanda hamısı çox maraqla yəni, dinləyib. Oxuduğu bu maral mahnısı demək olar ki, ölkədən kənarda hər yerdə olan bizim azərbaycanlıların yəni, xoşuna gəlir, hamı dinləyir. Qəzənfər Abbasovun yanına. Qəzənfər Abbasov mənim səsimi yoxladı. Dedi, sən harada olmuşsan indiyənə qədər? Hə, dedi, səndə elə bir səs var ki, bəlkə Azərbaycanı qapı-qapı döyəsən, belə bir səs çətin olar. Sonra Atakişi müəllim vardı, tarçalan orada. Mənə qayıtdı ki, səndə elə bir səs var ki, bütün müğənnilərin kürəyini yerə vurursan, amma örgənə bilsən.
Maral bahalı toy məclisləri axtarmadı. Hətta onun istifadə elədiyi nəqliyyat növü də xalqın istifadə elədiyi ictimai nəqliyyat idi. Bəs nəyə görə bunu tuturlar? Yəni o sualı mənə verdilər ki, bəs biz görürük də kimlər nətər yaşayır? Yəni siz özünüzdə, hamı həyatda görür ki, kimlər necə yaşayırlar? Bəs bu parlaqdan ulduzunun üzünü Mənim burada varım 2 maddəsi var. 244-243. Amma mənə lap yuxarı həddi veribdi. Mənim sözün düzü mən ilk dəfə gələndə məni narahat edən, yəni birinci yatdığım çarpay oldu. O şərait oldu. Ki, yəni ev şəraitindən gəlirsən, birdən-birə bu şərait olmamışlar. Dedim, ay Allah, yaxşı, mən elə bir cinayət eləməmişim. Mən böyük bir cinayət eləsəydim, görürsən məni hara salardılar. O insan alverindən gələn adam deyir, biz məhkəmədə deyir ki, biz deyir, gözlədik deyir, maralı. Gözlədik, bir də gördük deyir, əlində fotoaparat deyir. Adı nədir, sallana. Onun tutulmağı ildırım sürəti ilə kütləvi informasiya vasitələrinin baş xəbəri. Müğənni Məhəmmədova Maral Tahir qızı barəsində Xətai rayon polis idarəsinin istintaq şöbəsində başlanmış cinayət mədlər üçün mənzil sahələri vermə maddəsi 15 noyabr 2014-cü il tarixdə cinayət məcəlləsinin 200 qəti imkan tədbiri seçilib. Maral Tahir qızı evində əxlaqsızlıq yuvası saxlamaqda ittiham olunaraq polis tərəfindən dindirilib. Müğənni APA-ya ittihamları qəbul etmədiyini. Kütləvi informasiya vasitələrinin baş xəbərinə necə çevrilmişdirsə, onun haqqında həbsxanadan hazıram yox, əvvəllər dan ulduzu, indi isə zindan ulduzu olan sənətkardır. Şəhər həyatında olduğu kimi gündə bir dəblə geyinir. Keçirilən bayram tədbirindən dərhal sonra Maraldan müsahibə götürmüşdü. Zindan ulduzu paltarını dəyişməyə sadəcə macal tapmamışdı. Onun istifadə elədiyi ziynət əşyaları da adi metaldan hazırlanan, dəyəri olmayan bərbəzə nisbəti ilə, yəni səhniyə çıxmışdım. Səhniyə çıxdığım zaman, yəni mən çox sağ olsun, mən buranın müdiriyyətinə də böyük təşəkkürlərimi bildirirəm ki, yəni icazə vermişdi ki, yəni səhnə büjteriyanın istədiyini gətirə bilərsən, yəni səhniyə çıxacaqsan. Mən də evə zəng elədim, mənim çox sağ olsun, böyük bacım mənim paltarlarımı gətirdi, səhnə paltarımı gətirdi. Büjteriyalarımı gətirdi. Yəni o verilişdən sonra da yəni paltarı dəyişmək, yəni vaxt aparacaqdı. Ona görə elə bəlkə də ürəyi yumşaqlıqdan bu iş onun başına gəlib. O heç kimə yox deyə bilmirdi. Maral yaxın rəfiqələrinin xətrini çox istəyirdi. Başqa cür ola da bilməzdi. Axı o bir çox mahnılarında Azərbaycan qızlarını vəsf eləyirdi. Ay bizim əllə qızlar, ay bizim əllə gözəlsiz ağ qızlar, bir çiçəksiz ağ qızlar, ilahidən qızların gözəlliyini vəsf eləyirdi, deyilənə görə o biri yandan da öz evini bir günlüyə 20 manata kirayə verib, insan alıverinə şərait yaradırdı. Bu səfər ona görə özümü günahkar hesab eləyirəm ki, mən dedim şəkil çəkdirməyə gedirəm. Pərəstişyarları onun həbs olunmasına kədərlənsə də, həbsxanadakı məhkumlar onun yolunu səbirsizliklə gözləyirdilər. Bir anın içində məhkum Maral Gülməmmədova adlı zindan ulduzuna çevrildi. Bəli, tanıdılar, yəni çoxdan gözləyirdilər. Gözəl səsi ilə hamınızı valeh edən Maral Gülməmmədova. Çox sağ olsunlar. Mən böyük tamaşaçılara öz böyük təşəkkürlərimi bildirirəm. Çox sağ olsunlar ki, dəyər verirlər. Bacardığım qədər efirlər dəvət eləsə, yəni efir vasitəsindən istəyirəm ki, bu aşağı minimum həddə, yəni ancaq bu onların oranı xərcini ödəyən səviyyədə, yəni konsert təşkil edirəm. Yəni özüm heç vaxtı mən pulla alınacaq qaçmamış. Çoxlarının həsəd aparacağı qədər tez parladı. Onunla şəkil çəkdirmək üçün növbə gözləyənlər, onunla studiyada söhbət eləmək üçün əldən ayaqdan gedənlər, hətta onun yaşadığı evin qapısı qarşısında durmaqdan qürur duyanlar sayısız hesabsız idi. Amma çox keçmədi ki, budurlar.
o unudulur. Demirəm ki, çiçəydin solmusan, yuxu olub gözlərimə dolmusan, ürəyimdəyim, onu da bilmirəm. Maral Tahir qızının həbsxana hekayəsi. Hər bir kəsə mən buradan salamlarımı söyləyirəm. Əlbəttə ki, mən bacıma böyük bir təşəkkür edirəm. Anamı buradan öpürəm. Yəni darıxmasın, tezliklə gələcəyəm. Yəqin ki. Uyan, mən sənə, sənə bir evlat kimi var. Qəlbimdə tutmuş qərar, and olsun sənə, canana. Rənc televiziya studiyalarına sığmayan Maral Tahir qızı indi məhkumluq həyatı yaşayır. Sözün belə mənfi təsir göstərirdi. Belə pis olurdu, mənfi təsir göstərdi. Bir dəfə də bu... Mənim rəfiqəm, demək olar ki, bugün rəfiqəm yoxdur mənim. O, orta məktəbdə olub mənim rəfiqəm, mənim bugün heç bir rəfiqəm yoxdur. Mən insanları görürəm, onların qəlblərini görürəm. Yəni, bugün kiməsə rəfiqə demək çox çətindir. Yəni, hamısı insanın ətrafında olan düşməninə çevrilir. Sinlər, gülləri sevsinlər, çiçəkləri sevsinlər, həyatda gözəl yaşasınlar. Dün evimdən dost gedən yolları ot basıb indi. O gedən yolları ot basıb indi. Dost gedib özüm. Bir vaxtlar o yuxuda da görmədiyi, təsəvvür belə etmədiyini indi dörd divar arasında yaşayır. O həbsxananın soyuq üzünü görəndən sonra bura bir kimsənin düşməsini istəmir. Mən ilk gecə sözün düzü məni kürdəxanaya apardılar. Mən siqaret çəkilmir, 8 nəfərdim. Hamı siqaret çəkir, gecə də siqaret çəkirlər, səhərdə siqaret çəkirlər. Bu iyi məni boğur, burnumu tuturam, neyirəm. Sonra mən xahiş elədim, adı nədir, Vəkər xanım bəs adı nədir, siqareti pəncərənin ağzında çəkəsiz. Dedi, aaa. Bu da mənə gəldi narkotik. Dedim, bəs mən siqaretini yenə düzmürəm, mənə siqaret çəkməyən bir yerə. Yəni, siqaret çəkməyən otağa. Mən apardılar. Mis həbsxana olmasa yaxşıdır. Duz həyatının astarını gördü. Maral dünyanın hər üzünü gördüyündən həbsxanada Dünya adlı bir mahnı da yazıb. Dünya, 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 qədim dünya, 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 aman dünya. Bu nə rüya deyil, nə də ki xəyal. Bu, real həbsxana həyatıdır. Bir zamanlar rüyalara və xəyallara da girməyən həbsxana həyatı. Azdı. Ona görə vals istəyirəm ki, valsı yəni yazdıram. Rüyal, rüyal, rüyalıdır bu. Rüyalı deyil, xəyaldır bu. Rüyalara da rüyalıdır bu. Rüyalı deyil, xəyaldır bu. Artıq bir ildən çoxdur, zindan həyatında yaşananlar an-ba-an xatirələrə yazılır. Yazılan təhsil...